Bir aydan çoxdur ki, mən evdə oturmuşam, öz işlərimlə məşğulam. Mən təbii ki, ATV-nin xəbərlərinə baxıram. Hər zaman bizim hörmətli prezidentimiz İlham Əliyev öz çıxışında, xalqa müraciətində və hər zaman da bu koronavirusla əlaqədar olaraq göstərir ki, və başa salır ki, insanlar bayra çıxmayın, evdə oturun. Çünki bu bir böyük bəladır. Təbii ki, bəzi insanlar bunu başa düşmürlər, evdə oturmurlar. Mən baxıram, görürəm. Məsələn, insanlar ağzı açıq, əllərində heç bir şey olmaya-olmaya şəhərdə gezirlər. İnanın ki, hökumətimiz bu tədbirləri görməsəydi öncədən, bəlkə də bəla insanlar daha çox tələf olardılar. Mən təbii ki, hörmətli bizim birinci vitse prezidentimiz Mehriban Əliyevin çıxışı, xalqa müraciəti çox hisslərlə, çox belə duyğu ilə çıxışları bu şəxsə mən qulaq asandan sonra mən də biraz duyğulandım. Yəni, nə qədər bu insanları sevir, nə qədər xalqımızı sevir. Təbii ki, bu onu göstərir ki, arxamızda hökumətimiz var və hökumət də bizə hər zaman yardımcı olacaqdır. Bilirsiniz, bütün dünyada bu virus artıq hamısı məlumdur ki, çox insanlar tələf olunur. Çindən başlamış İtaliya, İtaliyadan sonra Almanya və başqa şəhərlər. Və bunları görəndə mən təbii ki, onlar bəzi şəhərlərdə olmuşdum, ölkələrdə olmuşdum və çox belə xoş təsəvvürat yaratmışdı o vaxtlar. Məsələn, İtaliyada, Florensiyada, Venesiyada və çox vaxt mən eskizləri baxdım və eskizlər baxandan sonra daha da o günlər yadıma düşdü və gördüm ki, deməli, nəyisə bir şəkil, resim yapmalıyam, çəkməliyam və ona görə də Venesiyaya aid bir neçə rəsim çəkdim və təbii ki, bu rəsimlərdən birini sizə istərdim göstərim. İtaliya mənim üçün çox belə bir yaxın bir ölkədir. Çünki onların xarakteri, hələ bizim Azərbaycandan xarakterinə, yəni qanunu sevməyən bir bələdiyyədə xalqdır. Onların hər zaman cavan vaxtlarında yadıma gəlir ki, kinolarına baxırdım, gözəl kinoları. Demək olar ki, musikisi, İtalyan musikisi, biz bunlarla böyümüşük və həz almışıq. Bilirsiniz ki, bu İtaliya filmləri, təbii ki, bütün dünya onu xoşlayır, Azərbaycanda da onu çox xoşlayırlar. Biz də, şəxsən mən onu çox sevirəm, bu İtaliya filmlərini. Və təbii ki, bu İtaliya filmləri neorealizmin banisidir. Yəni, ondan sonra nə qədər başqa ölkələrdə də filmlər ona oxşar çəkildi. Ki, ona görə ki, onlar da bu neorealizmi davam etdilər. Çox gözəl bir məqamdır. Əlbəttə, istər Almaniyası, istər Amerikası, istər Türkiyəsi, bu ölkələr, yəni, görürsən ki, belə artım daha çoxdur orada. Bizim ölkə isə, Azərbaycan belə deyək ki, tədbirlər göründüyü üçün hələlik bu virus az göstərir özünü. Çünki insanlar təbii ki, daha çox evdə oturmalıdırlar. Və mən demək istərdim ki, mən əlbəttə, mən də darıxıram. Ancaq ona baxmayaraq, mənim vaxtım işləyir ki, mən rəssamam və mənim heç vaxtım olmur. Boş oturum. Mən hətta biraz çalışıram, idmanla məşğul olum, çünki idman da sağlamlıdır və bu idmanın da gözəl bir, yəni insanlar üçün, adi insanlar üçün növləri var. O sadə növlərlə mən də özümü istərdim ki, istəyirəm ki, belə sağlam olum və gözəl rəsimlər çəkim. Əlbəttə, mən buradan öz doğma universitetim, Mədəniyyət və İncəsənət Universitetinin kollektiv üçün darıxıram. Onları çox istəyirəm. Tələbələr çox bizdə istedadlıdır. Çox istedadlı tələbələrimiz var.
Onları ben buradan hamsına salam göndermek istiyorum. Tabii ki bizim başta rektörümüz, hürmetli rektörümüz Ceren Hanım'a salamlar gösteririm. İnanırım ki bu yakınlarda biz görüşeceğiz, hamımız bu beladan kurtaracağız. Ve inanırım ki bu kara renk ki bütün dünyanın büyüyüp, beyaz renk ona galip gelecek. Sağ olun, hamımıza salamlar.